Qarşı bu camaat bir ildir burada, bir ildir biz burada dayanmışıq, bir ildir. Bir ildir o şeylər nə gündə ayaq yolu, nə gündə piləkən, o vəziyyətə deyildi. Bunlar bura olan salı vəziyyətə. Yenə cəhənnəmdə yaşayırdı. Bakının Suraxanı rayonu, Hövsan qəsəbəsi Rüfət Abdullayev küçəsi 24 ünvanında yerləşən 5 mərtəbəli binadan 70-ə yaxın ailə köçürülür. Suraxanı rayonu icra hakimiyyəti binanın qəzalı şəraitdə olmasını əsas gətirərək 2018-ci ilin fevral ayında köçürülmə işlərinə başlayıb. Sakinlərə evlərindən çıxmalarının qarşılığında 35 min manat təklif edilir. Lakin onların bəziləri verilən kompensasiya ilə razı deyil. Mənə də yazıb atamla anamı üstümə, bilməm, onları mənim üstümə qatıb qarışdırıb bizi bir ailə eləyib ki, yəni biz görə mən atamın üstündəyəm. Mən atamın üstündəyəm, sonra gəliniyəm də üstündəyəm. Mən anamı atamın gəlini deyirəm ki, qızıyam da. Ailə qurmuşam, ayrı familiya daşıyıram, ayrı zaksım var. Necə sən mənə atama qoşa bilərsən? Hələ bir deyir ki, sən 35 min al, çıx, get. Yəni, hər şey yaxşı olacaq. Kim çıxdı, getdi, bir otaqlar, onları 35 min palojinədir, bir otaqdır, yəni bu adamın. İki otaq sən bilsin ki, iki ailəndir. Özün desən ki, kompensasiya verilir bir ailəyə. Ailəyə, otağa verilmir. Bizdə iki ailədir və iki otaqdır. Biz bir otağa girməmişik ki, deyək ki, iki ailəyə bir otaqda mənə də verginə. Mən ayrı otaqda qalıram, ayrı ailəyəm. Təklif olunan şərtlərlə razılaşmayan ailələr isə zorla evlərindən çıxmağa məcbur edilir. Sakinlərin sözlərinə görə köçürülmə zamanı xeyli qanun pozuntularına, korrupsiya hallarına yol verilib. Gəlib nömrələri yazıb, qondarma nömrələri yazıb, anı beyni yazıb, otaqları belə birləşdiriblər. İki otağı bir otaq eləyiblər. Ona görə də biz də məhkəməyə şikayət eləmişik ki, işimizi araşdırsınlar. Görün, nə qararı? Bir ildir yolda izləyik, valla. Evimizdə oturun, bir ildir orada, buradayıq. Nə qədər də xərcimiz çıxıb. Biz də, məsələn, pensiyoner adamam. Uşağım da işləyir özü, ailəsini zorla dolandırır. Ona görə də qalmışıq belə. İndi də deyirlər ki, siz çıxmalısınız, bir otağın pulunu alın, çıxın. Mən də deyirəm ki, bir otağın pulunu alıb çıxdım, mən bir otağın pulunu hasının birini dolandıracam. Komunallı xərcləri gəlib, bizim jekimizdə işləyən paspartiska gəlib, komunallı xərcləri də alıb bizdən ilbə il. Hər ildə biz nə qədər komunallı xərcimizi vermişik, iki otağın pulunu. Elə idisə, bir otağın pulunu alardınız o vaxtı. Bir otağın pulunu alardınız da, niyə iki otağın pulunu məndən xərcini alırdınız? Komunallı işıq pulu, qaz pulu, su pulu, zibil pulu, nə bilim, hər şey. Mən razılaşmıram. Ona görə ki, onlar da gəlib xuxniyə yazanda nömrəni. Sən Jekin rəisi, nasəndir ki, Jekin rəisi ya Jekdə işləyən arvat, paspartı, gəlib pulları yığırsan, bilirsən kim harada yaşayır. Niyə sən xuxniyə götürüb yazırsan nömrəni? Niyə xuxniyə sən nömrə yazırsan, pərdə qoyursan, qufl qoyursan? Xuxna evdir bəyəm. Xuxnada neçə, mən orada neçə ildir yaşamışam oğlumdan, heç görməmişəm ki, xuxnada insan yaşasın. Məsələ ilə bağlı Suraxanı rayonu icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra hakimiyyətinin şöbə müdürü Bərxudar Bərxudarov sualları cavablandırmaqdan imtina edib. Məni qeydə alır ki, burada yaşayırsan, amma məhkəmədə mənə deyir ki, sən orada yaşamırsan, sən vatandaşda yaşayırsan. Mən şəxsən vatandaşda evim olsa, mən burada nə gəzirəm? Heç vatandaşdakı qiymətə mən burada 5 dənə ev alaram. Burada gəlib bu qədər bir ilə zülmü çəkmərəm.